Ben Afvan kolektifine minnettarlığımı bildireceğim. Bütün futbol ictimaiyetine, futbol ailesine hamısına minnettarlığımı bildireceğim. Hamısına çok sağ ol deyirəm ki, bu dövr ərzində bir yerdə çalışdıq. Hamınız ürəkdən çalışdınız və haqqınızı halal eləyin. Çox sağ olun hər şeyə görə. İndi çox şükür ki, mən futbola, kluba azar çeşdiyi edə bilərəm. Artık ki, biz futbola da rahat baxa bilər. Yoxsa azar çeşdiyinin kluba əl çalma da olmaz. O neutrallıq biraz məni həmişə sıxırdı. Bir milli azar çeşdiyi eləyə bilərsən, klublara yox. Ona görə hamımıza minnətlarımı bildirəm. Ne de deyərlər, kral öldü, yaşasın yeni kral. Başlayaq seçkiyə. İndi...